Samşaşlar izleyicilerimiz, hoş gördüksünüz. Hər birinizi, vaxtınız xeyirli, gününüz aydın olsun. Şirin arzuların, saf ürəklərin ən şirin səsidir ana laylası. Vətənə, insana, həyata, sülhə, sevgi nəğməsidir ana laylası. Doğrudan da ana laylası, ana səsi həyatımızın ən gözəl, ən ürvəni icazkar, ən füsünkar səsidir, təranəsidir. Bu təranənin ahəngliyində neçə minlərlə arzular, istəklər bu həyata boylanır. Həqiqət olan bu həyatda bir şey var ki, biz bu səslə gözümüzü bu dünyaya açmışıq, bu səslə addım atmışıq, dil açmışıq, bu səs bizə həmişə həyatda yaşa, yarat deyib. Bələzlərimiz, əstamşaçılarımız, biz hal-hazırda ekran qarşısında əyləşən bütün analarımızın, heyətimiz adından əllərindən öpürük və hər birini can ürəkdən, can könüldən təbrik edirik. Bayramınız mübarək olsun deyirik. Hər birinizə can sağlığı, saadət, xoşbəxtlik, həyatın həmişə ürək açan, göz oxşayan, zövq oxşayan tərəfini sizlər arzuluyuruq. Yaxşı hadisələrin həmişə hər zaman mərkəzində olasınız. Bir daha bayramımız mübarək olsun deyirik və bu istəklədə proqramımızı açıq elan edirik. Ben
ölüm boyu dolanım ben dükkan mermem. Benim özsenliğime heyran olur ben mermem. Anacan ağrılarım, anacan başına dönüm. Anacan ağrılarım, anacan başına dönüm boyu dolanım. Teşekkür ederim. Çok sağ olun Sevinç Hanım. İlim bir günü yok. İlim bütün günleri. Mən elə bilirəm ki, hamı mənlə bu fikirlə razılaşar. İlim bütün günü, bütün saatları analarımızın başına dolanmalıyıq, qadasını da almalıyıq. Çünki doğrudan da sözün həqiqi mənasında olan bizim baş tacımızdır. Sevinç Hanım Sariyeva çok güzel, məlahətli səsini dinlədi. Çok sevdiyim sənətkar, xanəndə, muğam ifaçısı. Və öz gözəl, dəyərli ansambl, muğam instrumental ansambl ilə gəlib. Birazdan təqdimatını sizin dilinizdən daha geniş eşidərik. Əsam şaşlar, əziz dinləyicilərimiz. Bəli, artıq proqramımıza start verdik, gözəl bir nəğmə dinlədik. İndi növbəti qonağımızı təqdim etməyə məqamıdır. Valla inanın ki, tam səmimiyyətimə bugün mənim üçün iki qat bir sevincdir. Çünki hal-hazırda təqdim edəcəyim o sənətkar, o ziyalı. Mən axırıncı dəfə onunla ilk dəfə olaraq 2002-ci ildə görüşüb, veriş ərsəyə gətirmişdim onun haqqında. Əlbəttə ki, mənim bu jurnalist fəaliyyətimdə, bir jurnalist taliyyimdə ilk qələmə aldığım, yəni onun haqqında yazdığım, efir ekran həllini tapmaq istədiyim bir sənətkar idi. Onun haqqında bu düşüncəni mən ilk dəfə olaraq ondan eşitmişdim və sözün düzü bir balaca da kövrəlmişdim, fikrə getmişdim nədənsə. İlk dəfə səhnəyə addım atanda, yəni hansı ki ilk dəfə olaraq bir obraz, hər hansısa bir tamaşanın obrazını yaratmaq artıq istəyində olacaqdır. O teatra hamıdan əvvəl gəlir, qrim otağına gedir, paltarını dəyişir və səhnəyə yaxınlaşıb diz üstə çöküb səhnəni öpür və nə deyir? İcazə ver, qoynunda oynayım. İcazə ver, səndə uğur qazanım. İcazə ver, həmişə səninlə olun. Məni heç bir vədə yarı yolda qoyma, deyir. Əlbəttə ki, o ilk xeyir duasını Tanrıdan almışdı, Tanrıdan təvəqqə etmişdi. Amma bəlkə də o səhnəyə əlmək, onu öpmək, düz üstə çökmək, yəni bu sənətə, bu səhnəyə müqəddəs baxış prizmasından, kontekstinə baxmışdı. Bəlkə də bu yanaşma tərzi ondan doğurdu, heç şübhəsiz ki. Ümumiyyətlə, onu tanıyanlar, teatr tənqidçiləri, tamaşaçılar da hamısı bu fikirdədirlər ki, o, ona verilən potensialı istedadı sona qədər xərclədi. Və xərcləyəcək də bundan sonra da inşallah. Böyük məmnunluq sizlə deyirəm ki, çox gözəl, hər birimizin oradan da çox sevib seçdim. Ümumiyyətlə, ana obrazı deyəndə ilk dəfə olaraq mənim bu sənətkar yadıma düşür. Əməkdar artist Lətfə xanım Əliyeva, prezident təqaüdçüsü. Xoş gəlib, gənc tamaşaçılar teatrının aktrisası. Uzun ilə Lətfə xanım. Öpürəm sizi. Mən səni öpürəm. Siz bizim baş tacımızsınız. Sağ ol, qurbanım. Yox. Əyləşin, əyləşin. Necəsiniz? Sizi görməyimizə çox xoşadıq. Və bugün münasibəti ilk öncə sizi təbrik edirik. Həmişə bizim ürəyimizdəsiniz. Valla, mən bilmirəm, məhəbbəti, sevgini hansı formada daha çox bildirmək olar. Amma hər halda bunu gözlərimizdən oxuyun bugün, sözlərimizdən oxuyun. Bu ülfətdən oxuyun. Yenə deyirəm, xoş gəlmişsiniz, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Bugün münasibətlə sizi təbrik edirəm və ilk olaraq sizi sevənlərə bir həsbihal edək. Bir salamlayın sizin üçün darıxan tamaşaçıları. Əlbəttə. Davam eləyək. O qədər həyəcanlandım ki, başlayın, nə deyəcəyimi bilmədim. Yəni, hamının sabahı xeyir olsun, bizi dinləyən və bu saat bizim məclisimizdə bizi görənlər, iştirak eləyənlər, və bizim müğənni xanımımız, Sevinç xanımın, siz başda olmaqla Səyyarə xanım və sizin bütün kampaniyanız başda olmaqla mən sizə təşəkkür edirəm. Məni dəvət elədiniz. Bir uşaq kövrəhliyi ilə mən danışıram. Ay canım, Lətfə xanım, hamı siz sevgidən dinlənin. Çünki həm də veriliş elə verilişdir. İstər-istəməz adamı, bax, o cığırla aparır. Mən də bu saat o haldayam. Bunun da üstünə gəl, Səyyarə qızım, səni gördüm. Sənətkar ümumiyyətlə həmişə belədir də, sığal istəyir. Mənim, bax, belə oldu həyatım. Sevgi istəyir, Lətfə xanım, çox sağ olun. Yəni, bununla görə deyirəm, nə yaxşı ki varsınız. Ana kimi, bir qızım kimi. Həqiqətən bu yalan söz deyil. Gözüm qaldı səndə bir qızım kimi. Təşəkkür edirəm, Lətfə xanım. Bugün ürəyimizi boşaldacaq. Sevinç xanım, xoş gəlmişsiniz. Maşallah, şağra səsinizi eşitdik. Həmişə elə siz də oyadırsınız bizi. Bir salamlayın. Bugün münasibətlə sizi də ürəkdən təbrik edirəm. Həmişə qadın xoşbəxtliyi arzulayıram sizə. Qadın saadəti həmişə sizin olsun deyirik. İnşallah. İlk öncə bütün qadınlarımızı təbrik edirəm.
Və ələ xüsus başda siz olmaqla, bax, burada əyləşmişik, özümüz qarışıq, bütün Azərbaycan xanımlarımızı təbrik edirəm, analarımızın əllərindən öpürəm. Timsalında, mən inanın səmimi sözümdür. Biz telefonla danışanda da dedik, dedim Səyarə ilə danışanda Səyarə xanımla. Dedim ki, qonağımız kimdir? Dedi Lətifə xanım. Dedim, oy, nə yaxşı olur. Ay canım. İnanın səmimi deyirəm. Öbürün gün. Çox oy, güzel. Dedim, nə yaxşı olur. Şüşə kimi səsin var. Çox sağ olun. Mən çox təşəkkür edirəm. Bayramlarımız həmişə belə olsun. Gəlsin, həmişə bizim elə ağ birçəklərimizə ehtiyacımız olsun. Qoy ehtiyacımız onlara olsun. Onlar bizim başımızın tacıdırlar. Qoy onların həmişə bizim xeyir duaları bizim olsun həmişə. Amin deyil. Bütün analarımızın əllərindən öpürəm. Öz anam başda olmalı. Bizim çox sevdiyimiz xalq şairi Nəriman Həsənzadə deyir ki, Sevinç xanım, Lətifə xanım, qadınsız, siz də yaxşı eşitdin, əks cinsin nümayəndələri deyir ki, qadınsız həyat həyat deyil ki. Valla inanın ki, qadın özü həyatdır. Hə, Lətifə xanım? Bugün deyirəm, özümüzü də onca tərifləyək, ürəyimizi boşalsın. Hədi, gəlin bundan başlayaq. Lətifə xanım, sizin fikirlərinizi yenə deyirəm. Valla bizim üçün bu qədər, bugün mənim üçün çox önəmlidir. Tamaşaçılar üçün də, əlbəttə ki, biz dinləyənlər üçün. Elə, bir qadın ümumiyyətlə xoşbəxtlik üçün nə lazımdır sizcə? Can sağlığı. Heç düşünmədən bu deyilir. Bəzən də deyirlər ki, həyat tərzi belədir, elədir. Deyinirəm can sağlığı. Yox, can sağlığı. Hər şeyi əldə etmək üçün az çox səviyyədə, hansı səviyyədə olur olsun. Allahın verdiyi nə varsa da, indi sənə verdiyi, sənə göndərdiyi nə varsa da, o miqyasda. O, bax, can sağlığı. Güzel kızım. Yalnız onunla keçir. Var ya, Allah bütün analarınıza alsın. Can sağlığı versin. Rəhmətə gedənlərə də Allah rəhmət eləsin. Və siz gənc qızlarınıza da ürəyinizdən nə keçir Allahım onu qismət eləsin. Və bu anda icazə versəydin, analardan, qızlardan əgər söhbət düşdüsə, sonra birdən yaddan çıxar, poeziyanın olunması mütləq. Bizim dəyərli tarifaçımız da bəlkə də bizə bir dəstək verəcək, niyə də yox? Həm də mən bir az, axı yaşlı deyə istəyirəm, deyim yaşlı, istəyirəm, deyim. Lazım deyil, heç biz görmürük sizi. O yaşı görmürük yəni. Ana gündüz işlədi, qızım böyüsün dedi. Gecə yuxusuz qaldı, qızına layla çaldı. Ana tez durdu, səhər qız məktəbə ac gedər. Bağ saldı, bağ becərdi, şirin meyvələr dərdi. Onu qızına verdi. Qız bir gözəl qız oldu, böyüdü, yaşad oldu. Hə, ananın düşdü dişi, hanı yumşaq pişmişi? Qız baxdı kövrək kövrək, bişirdi yumşaq xörək. Ananın əsdi dizi,